9 fevral 2020-ci ildə Milli Məclisə keçirilmiş növbədən kənar parlament seçkilərində xeyli sayda sürpriz deputatlığa namizətlər oldu və deputat seçildi. Bunlardan biri də bəlkə də birincisi Nizami rayonu 24-cü birinci seçki dairəsindən deputat seçilən Könül Nurullayev adır. Təsəvvür edirsiniz, 34 yaşlı cavan, cəmiyyətdə tanınmayan, siyasi təcrübəsi olmayan bir xanım Milli Məclisə üz seçilir. Əlbəttə gənclərə etimad göstərmək lazımdır. Ancaq görəsən gənclər bu etimadı doğrulda biləcərmi? Könül xanımın deputat kimi sıfətəsi oğursuz və rüsfayçi oldu. Məlumdur ki, erməni faşistləri 30 ildir torpaqlarımızı zəbt edib, sərvətimizi talayıb, abidələrimizi dağıdıb, meşələrimizi qırıblar və beynəlxalq hüquq normalarına görə Ermastan bizə küllü miqdarda təzminat ödəməlidir. Bu barədə hətta ölkə rəhbərliyi dəfələrlə fikir bildirib. Ancaq Könül xanım deyəsən fil qulağında yatıb. Türke TV kanalının açıqlamasında deyir ki, ermənlər və Ermastan dövləti çox kasıbdır. Ona görə də bizə təzminat verməli deyil. İndi özünüz düşünün. Bu adam sabah hansısa Avropa ölkəsində elə bir siyasi xəfə yol verər ki, altından çıxa bilmərik. Məsələ o dərəcədə ciddiləşdi ki, Milli Məclis özü üzvü olan Könül Nurullayeva-ya töhmət verdi. Belə Gəncənin nəyinə etimad göstəriblər? Düzdür, Könül Nurullayeva Azərbaycan xalqından üzürsüzdür, amma kimə lazımdır belə üzr istəmək? Və üstəlik xanım deputat az qala dediyi sözləri inkar elədi. Guya internet bağlantısı zəif olduğu üçün kimə axıradək ifadə edə bilməyib. Valla, sadəcə ayıbdır. Yaxşı, Türkiyə kanalına müsahibə verəndə internet zəif olub. Bəs imkansız ailənin evinə ayaq publiki kirib utanmadan poz verməyi özünü reklamı kimin ayağına yazaq. Yaxşı Nizami rayonunun Keçliq qəsəbəsindəki insanlarla görüşə az qala çarşabda çadırda getməyinə nə ehtiyac var idi? Biz hər insanın geyim libas azadlığının tərəfindəyik. Amma görüşdən çıxan kimin çarşabını tullamaq nədir? Siz kimə aldadırsınız? Gönül Nurullayeva. Qeyd edək ki, xəbərlə bağlı məlumat gündəlik bakacom saytında yer alıb.